hal-hazırda biz qurşaq sistemini görürük. Artıq çox nə demək yaxşı oldu bu ki, bütün sistemlər üzrə bir iki dəfə döyüşdə ən azından biz tamaşaçıları da bir məlumatlandıraq. Hal-hazırda qurşaq sistemidir. Qurşaq sistemində görürsünüz, başda kaska yoxdur, əldə əl zərbələri yoxdur. Çünki burada əl sifət zərbələri və ayaq zərbələri yoxdur. Rəqiblər bir-birinin kəmərindən yapışırlar və 5 saniyədən sonra buraxmaq şərti ilə onlar başlayacaqlar. Artıq başladı 5 saniyə. Görürsünüz, buraxmayırlar. Artıq 5 saniyədən sonra artıq hər hansısa bir güləş fəndləri olsun, sərbəst güləş fəndləri olsun, belə deyək ki, sındırıcı fəndləri olsun, boğucu fəndləri olsun. Fikir verdiniz, yəqin hal-hazırda çox çətin bir vəziyyətə gəlib salıb. Alpaqudun məhz bu növündə yarışmaq üçün güləşlə məşğul olmaq mütləq. Burada Alpaqudun bu döyüş sistemində demək olar ki, hansı bizim tanıdığımız idman növləri hal-hazırda bu döyüş sistemində döyüşə bilir. Başda güləş, cüdo, qurşaq güləşi, daha doğrusu paisaq deyirlər bunu, belə deyək, Rusiyada, bəli, sambo olsun və digər, belə deyək, Rusiyada biz bəli, bəli, döyüş sambosu var. Bəli, gördüyünüz sındırıcı fəndə saldı, artıq tam gələk.